Bize 3 tane metal verip, qələvi metallardır, yanmaya sərf olunan oksigenin miqdarını verib, doğru münasibəti müəyyən edin deyə alınacaq maddələri də verib burada və reaksiyaya tam sərf olunub deyir. Lityum yananda bizə verir ki, oksid alınıb. Əmsallaşdırır 2 bura 4 düşür. İkincisi natrium yananda biz burada peroksid verib. Natrium 2 O2. Bura bir 2 yazacağım. Digər də kalium oksigenlə reaksiyasından da kalium superoksid verib. Burada da əmsala ehtiyac yoxdur. Hamısı eynidir deyir. Bu 4'dür. Yəni bunu da 4 eləyək. Yəni bunu da vuraq 2'yə. Bu da 4 olanda bu 2'yə vurmuşdum. Bu 4, bu da 4. Deməli ən böyük burada zetimiz olacaq. Yəni belə deyək də burada necə edib bunları bərabərləşdirə bilərik. X-ımız 1'dir. Belə götürəndə Y-ımız 2'dir. Z-imiz də 4'dür. Deməli onda biz 4x yazsaq, eləmi? Burada da deməli x-i 4'ə vursaq, y-i 2'yə vursaq, z-i də 1 götürsək bir-birinə bərabər olacaq. Yəni burada cavabımız olacaq D variantı.